Salam əziz uşaqlar, hamınızı xoş gördük. Əziz uşaqlar, bizim bugünkü mövzumuz artıq bu dərslərdən etibarən yeni orqanlar sistemi, yəni tənəffüs sisteminin orqanlarının quruluşu, onların funksiyaları və tənəffüs orqanlarında baş verən xəstəliklərlə tanış olacağıq. Bugünkü mövzumuz havanın insan orqanizmində keçdiyi yol olacaqdır. Əziz uşaqlar, ümumiyyətlə, biz bilirik ki, orqanizmdə hər bir hüceyrənin işləməsi üçün, fəaliyyət göstərməsi üçün, yəni orqanizmdə gedən bütün fizioloji proseslərin, inkişafın, böyümənin, sinir impulsunun ötürülməsi, əzəllərin yığılması və s. fizioloji proseslərin həyata keçməsi üçün mütləq ki, hüceyrəyə enerji daxil olsun. Bəs orqanizm bu enerjini nədən alırıq? Biz bu enerjini nə vasitəsilə əldə edirik? Təbii ki, yediyimiz qidanın tərkibində olan üzvi maddələr bizə bu enerjini verir. Və biz artıq qan damar sistemini keçəndə bilirik ki, qan damar sisteminin bir funksiyası qidalandırıcı funksiya idi və bizim yəni qidalandığımız zaman həzm sistemində həzm olmuş qidalı maddələr, üzvi maddələr bağırsaqlarımızdan qana keçir və qan vasitəsilə hüceyrələrə çatdırılır həmin üzvi birləşmələr və hüceyrələrdə həmin üzvi birləşmələrin oksidləşməsi, yəni qeyri-üzvi birləşmələrə parçalanması getməlidir ki, hüceyrələr enerji ilə təmin olunsunlar. Və təbii ki, qan damar sisteminin digər funksiyalarından biri də onun tənəffüs funksiyası idi ki, qan damar sistemini, yəni qan eyni zamanda bizdə ağciyərlərdən atmosfer havası ilə daxil olmuş oksigeni hüceyrələrə çatdırırdı və hüceyrələrdə üzvi maddələr oksidləşdikdən sonra, hüceyrə enerjini əldə etdikdən sonra hüceyrədə yaranmış ifrazat məhsulları, yəni maddələr mübadiləsinin son parçalanma məhsulları, eləcə də karbon qazı hüceyrədən yenidən qana keçirdi və qan vasitəsilə yəni lazımi orqanlara çatdırılırdı. Və təbii ki, karbon qazı qan vasitəsilə ağciyərlərə çatdırılır və biz də nəfəs verdiyimiz an həmin karbon qazını yenidən xaricə, yəni mühitə çıxardırıq. Əgər bu karbon qazı hüceyrədə qalarsa, bu hüceyrənin yəni ölümünə gətirib çıxarda bilər. Eləcə də oksigen, yəni vaxtı-vaxtında çatdırılmazsa, çünki biz bilirik ki, uşaqlar insan orqanizmində xüsusi oksigen, yəni ehtiyatı saxlayacaq bir orqan yoxdur. Onun üçün də nəfəs alıb nəfəs vermənin daim olması mütləqdir. Yəni hüceyrələrə oksigen çatdırılmalıdır və üzvi maddənin oksidləşməsi nəticəsində əmələ gəlmiş karbon qazı isə hüceyrələrdən mütləq xaricə, mühitə xaric edilməlidir. Orqanizm ilə atmosfer havası arasında gedən bu qazlar mübadiləsinə biz tənəffüs deyəcəyik. Təbii uşaqlar, bizdə tənəffüsün həyata keçirilməsi prosesi 4 mərhələyə ayrılır. Bu birinci mərhələ nə olacaq? Birinci mərhələ atmosfer havası ilə ağciyər arasında gedən qazlar mübadiləsidir. Yəni, biz atmosfer havasında olan təmiz, yəni oksigenlə zəngin olan qanı nəfəs alma zamanı uduruq. Nəfəs verməklə də ağciyərlərdə karbon qazına zəngin olan çirkli havanı atmosferə veririk. Bu, birinci mərhələdir. İkinci mərhələ isə ağciyərlərlə qan damarları arasında gedən mərhələ olacaqdır. Yəni, təmiz oksigenlə zəngin olan hava alveollara, yəni ağciyərlərin qovurçuqlarına daxil olduqdan sonra onun tərkibində olan oksigen qana keçəcəkdir. Qanda olan karbon qazı isə ağciyərlərdəki havaya keçəcəkdir. Yəni, qazların mübadiləsi, bax, burada gedəcəkdir. Üçüncü mərhələ isə qana keçmiş qazların orqan və toxumalar çatdırılması, yəni qazların qanla daşınması mərhələsidir ki, qan həmin qazları toxumaya çatdırdıqdan sonra dördüncü mərhələ məhz toxumalarda gedəcəkdir. Yəni, qanda olan oksigen hüceyrələrə çatdırılacaqdır. Hüceyrələrdə oksidləşmə nəticəsində əmələ gəlmiş karbon qazı isə yenidən qana keçəcəkdir və qan yenidən onu ağciyərə gətirərək bədənimizdən xaric edəcəkdir. Uşaqlar, əgər bu 4 mərhələyə baxsaq, görəcəyik ki, tənəffüs mərhələsinin yalnız birinci mərhələsi tamamilə tənəffüs orqanları tərəfindən həyata keçirilir. İkinci mərhələnin həyata keçirilməsində həm tənəffüs orqanları, həm də qan damar sisteminin iştirak edir. Üçüncü və dördüncü mərhələ isə yalnız qan damar sisteminin işi ilə həyata keçirilir. Uşaqlar, biz tənəffüs orqanları dedikdə tənəffüs sisteminin orqanlarını iki hissəyə ayırırıq: hava aparıcı yollar və ağciyərlər.
Hava aparıcı yollar məhz atmosferdən, yəni bizə orqanizmə daxil olan havanı ağciyərə çatdıran orqanlardır. Bunlar birinci bizdə burun boşluğu, ikinci burun boşluğundan keçəndən sonra hava burun oblağa, burun oblaqdan sonra qırtlağa, qırtlaqdan sonra nəfəs borusu, yəni traxeya, ikinci ad traxeyadır və nəfəs borusu da iki əsas bronxa, sağ və sol bronxa ayılaraq ağciyərlərə daxil olur. Gəlin bu orqanların bir-bir quruluşu haqqında və onların funksiyaları haqqında növbəti slaytda bir daha biliklərimizi dərinləşdirək. Artıq qeyd elədik ki, hava aparıcı yolların birinci, yəni şöbəsi burun boşluğudur. Burun boşluğu sümük qırdaq vasitəsilə sağ və sol hissələrə ayrılmışdır, yəni iki hissədən ibarətdir və burun boşluğunun daxilində çoxlu qıvrılmış yollar var ki, bu qıvrılmış yollar burun boşluğunun səthini artırmaq üçündür. Uşaqlar, burun boşluğunun daxili divarı kirpikli epiteli ilə örtülmüşdür, yəni seliklik qirşada burada küllü miqdarda qan damarlarına zəngindir. Həmin burun boşluğunda olan selik hava ilə burun boşluğuna daxil olmuş mikrobları, toz dənəciklərini tutub saxlayır. Kirpiklər isə onu içəri keçməyə qoymur, çölə çıxmasını təmin edir. Qan damarları isə çöldən gələn soyuq havanı isinməsini, yəni təmin etmiş olur. Burun boşluğundan sonra isə hava burun udlağa keçir. Uşaqlar, burun udlaq burun boşluğu ilə udlaq arasında qalan bir sahədir. Burun udlaqdan sonra hava udlaq vasitəsi ilə tənəffüs sisteminin növbəti, yəni şöbəsi olan qırtlağa keçir. Yəni uşaqlar, qırtlağın quruluşu ilə daha dərindən tanış olaq. Uşaqlar, qırtlaq bir neçə tam qırdaq halqadan ibarət olan bir orqandır və bu qırtlağın içərisində qırtlaq yalnız havanı ağciyərə çatdıran bir orqan deyil, qırtlaq eyni zamanda bizim səsimizin yaranmasında iştirak edən bir orqandır. Şəkilə diqqətlə baxsanız görəcəksiniz ki, qırtlaq qırdaqları arasında selikli büküşlər şəklində səs telləri yerləşir. Fikir verirsiniz mi? Ağ rəngdədir və iki səs telləri arasında isə səs yarığı olur. İnsan nəfəs alan zaman, bu zaman səs telləri bir-birinə maksimum aralı vəziyyətdə dayanmış olur və yaxud da insan susan zaman və bu zaman səs yarığı maksimum geniş bir formada olur. Və uşaqlar, yadda saxlayın ki, insan nəfəs alan zaman yox, nəfəs verən zaman danışır. Çünki nəfəs verən zaman, bu zaman səs telləri bir-birinə yaxınlaşır və səs yarığı daralır və daralmış səs yarığından, yəni nəfəs verdiyimiz hava artıq ilkin səsin formalaşmasını təmin edir. Lakin uşaqlar, yadda saxlayırsınız ki, səs tellərindən çıxan səs ilkin səsdir. Bu, nitq demək deyil. Nitqin formalaşmasında təbii biz bilirik ki, həm dil, diş, çənə, alt çənənin hərəkəti, damaq, yəni eyni zamanda burun boşluğu, ağız boşluğu orqanları da nitqin tam formalaşmasında, yəni əsas rol oynayır. Və bu şəkillərə siz diqqətlə baxsanız görəcəksiniz ki, insan yavaş danışanda, yəni pıçıltı ilə yavaş danışanda səs telləri bir-birinə yaxınlaşır və yarıq nazikləşir. Amma insan, ikinci şəkilə diqqətlə baxın uşaqlar, İnsan qışqıra-qışqıra danışdıqda bu zaman səs telləri hədsiz bir-birinə yaxınlaşır və bir-birinə sürtülür və bu da səs tellərinin zədələnməsinə və səsin xırıltı ilə çıxmasına, səsin zədələnməsinə gətirib çıxarda bilir. İnsanın səs telləri saniyədə 80-dan 10 minə qədər, yəni titrə bilər. Başqa sözlə, 80 hertzdən 10 min hertzə qədər səsi çıxarda bilər. Qadınlarda səs telləri daha qısadır və daha incə formada olur. Uşaqlar, şəkildə diqqətlə baxsanız görəcəksiniz ki, qırtlağın yuxarı hissəsində qırtlaq qapağı yerləşir. Bu qırtlaq qapağının çox böyük bioloji əhəmiyyəti var. Nəyə görə? Uşaqlar, çünki bizdə nəfəs borumuz, bizim nəfəs borumuz qida borumuzdan öndə yerləşir. Şəkildə diqqətlə baxın, ağız boşluğudur, bu isə burun boşluğudur. Ağız boşluğundan sonra, fikir verin, qabaqda nəfəs borusu gəlir, onun arxasında həzm qida borusu gəlir. Və əgər qırtlaq qapağı olmasa, yediyimiz qida elə birbaşa nəfəs borusuna düşə bilər. Bəs onun baş verməməsi üçün bizdə hər udma aktı baş verəndə
dilimizin kökü aşağı düşərək qırtlaq qapağını bağlayır, nəfəs borusunun ağzı bağlanır və qida arxadakı qida borusuna keçir. Və udma aktı qutardıqdan sonra dilin kökü qalxır və qırtlaq qapağını da özü ilə qaldırır və biz nəfəs almağımızda davam etmiş oluruq. Qırtlaqdan sonra bizim havamız nəfəs borumuza keçir. Nəfəs borusu bizim döş boşluğunda yerləşən bir orqandır. İkinci adı traxeyadır. Uşaqlar, qırtlaqdan fərqli olaraq nəfəs borusunda yarım qığırdaq halqalar var. Yəni, nəfəs borusunun arxada həzm borusuna söykənən hissəsində qığırdaq halqalar yoxdur. Yalnız öndə və yanlarda var. Bunun da bioloji əhəmiyyəti odur ki, insan qidalanan zaman yediyi qida tikələri iri ola bilər, xırda ola bilər. Onlar rahatlıqla qida borusundan, yəni mədəyə keçməsini təmin etmək üçündür. Onda bəs sual oluna bilər, bu yarım qırdaq halqaların əhəmiyyəti nə üçündür? Həmin qırdaqlar, yarım halqa qırdaqlar nəfəs borusunun bir-birinə qapanmasının qarşısını alır. Çünki biz bilirik ki, insanın yatan zaman və digər yan oyaq vaxtları olanda başımız müxtəlif istiqamətlərdə ola bilər və bu zaman nəfəs borusu heç bir zaman qapanmamalı. Çünki biz bilirik ki, mən artıq bayaq da qeyd elədim ki, uşaqlar, İnsan bədənində xüsusi oksigen ehtiyatı saxlayan bir orqan yoxdur. Eləcə də karbonu, yəni vaxtında, yəni orqanizmdə qalarsa zəhərlənməsinə gətirib çıxarda bilər. Yəni orqanizmizə vaxtı-vaxtında oksigen çatdırılmalı, karbon da çıxardılmalıdır. Onun üçün də nəfəs borusunda olan həmin yarım halqa qırdaqlar imkan vermir ki, nəfəs borusu qapanmış vəziyyətdə olsun. Nəfəs borusu, yəni traxeya, döş boşluğunda artıq iki əsas bronxa ayrılır, sağ və sol bronxa. Bu bronxlar isə ağciyərlərə daxil olur. Ağciyərlərə daxil olduqdan sonra onlar daha xırda şaxələrə, bronxiyollara, yəni ağciyərlərdə bronxiyollara şaxələnir. Uşaqlar, həm bronxların, həm nəfəs borusunda içərisi kirpikli epiteli ilə örtülüdür ki, bu da hava ilə ora daxil olmuş mikrobların geriyə, yəni çıxarılmasını, yəni köməklik göstərir. Dəyən bir vasitədir. Ağciyərlərə daxil olmuş, qeyd elədim, bronxlar daha xırda şaxələr bronxiyollara ayrılır. Bronxiyollar isə onların ucları bir qatlı epiteli ilə nəhayətlənən alveollarla, yəni ağciyər qovuqçuqları ilə nəhayətlənir. Fikir verin uşaqlar. Hər bir ağciyər qovuqçuğu özü isə çoxlu qan kapilyarları ilə bürünmüş vəziyyətdədir. Və təbii ki, insan nəfəs aldıqda, nəfəs aldığımız təmiz hava aparıcı yollarla ağciyərə daxil olur və daxil olaraq, yəni ağciyərə girdikdən sonra alveollara gəlir. Alveollarda isə havada olan oksigen onu əhatə edən qana keçir, qanda olan karbon isə alveollardakı havaya keçir və nəfəs verdiyimiz hava ilə də onu xaric etmiş oluruq. Uşaqlar, təbii biz bilirik ki, ağciyərin özündə əzələ yoxdur. Ağciyər özü hərəkətə gələ bilməz. Onu hərəkətə gətirən qabırğalar arası əzələlər və diafraqma əzələsidir. Diafraqma artıq siz məməllər sinifini keçəndə bilirsiniz ki, döş boşluğunu qarın boşluğundan ayıran əzələvi bir pərdədir. Onun yastılaşması və kümbəz kimi qabarması hesabına, yəni ağciyərlərimiz daim hərəkət edir və nəfəs alma və nəfəs vermə prosesi həyata keçirdə bilir. Əziz uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ev tapşırığını yazmağı unutmayın. Lakin dərsimizin sonunda mən hal-hazırda ölkəmizin üzləşdiyi böyük bir gözə görünməyən düşməndən bir daha sizə yəni danışmaq istərdim. Bu bizim pandemiya ilə bağlıdır. Əziz uşaqlar, siz bilirsiniz ki, son dövrdə statistik məlumatlar getdikcə artır və belə bir vəziyyətdə bizim diqqətli olmağımız, məsuliyyətli olmağımız vacib şərtlərdən biridir və təbii ki, biz mütləqdir ki, yeni qaydalara əməl edək, əllərimizi vaxtı-vaxtında yuyaq, məsafə saxlayaq, mümkün qədər ictimai yerlərə çıxmayaq, yəni evdə, yəni öz işlərimizi həyata keçirtməyə çalışaq. Bugünkü dərsimiz bu qədər. Sağ olun, gələn görüşlərə qədər. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu kovalent rabitədir. Atom molekul təlimini keçərkən gördünüz ki, molekullar atomlardan ibarətdir.
atomlar birləşib molekulu əmələ gətirir. Bəs atomların birləşməsi necə gedir? Atomların qarşılıqlı təsirindən birinin nüvəsi digərinin elektronlarını cəzb edir və digər atomun nüvəsi də bu biri atomun elektronlarını cəzb edir. Nəticədə nüvələr arasında elektron orbitallarının üst-üstə düşməsi nəticəsində elektron sıxlığı çoxalır. Onda atomlar arasında kimyəvi əlaqə, yəni kimyəvi rabitə əmələ gəlir. Kimyəvi rabitə molekulda atomları bir-birinə bağlayan qüvvələr cəmidir. Kimyəvi rabitə elektron mənşəlidir. Kimyəvi rabitənin yaranmasında atomların xarici elektron təbəqəsindəki olan elektronlar iştirak edir. Bunlara valentlik elektronları deyilir. Əsas yarım qruplarda axırıncı təbəqədəki elektronlar valent elektronları hesab olunur. Ancaq əlavə yarım qrup elementlərində həm axırıncı təbəqənin elektronları, həm də axırdan əvvəlki təbəqənin D yarım səviyyəsinin elektronları valentlik elektronları hesab olunur. Rabitə yaranarkən atomların axırıncı energetik səviyyələri yaz 8 elektronlu oktetə qədər, ya da 2 elektronlu dubletə qədər tamamlanmış olur. Məsələn, deyək ki, hidrogen atomu, onun 1 elektronu var. Hidrogen atomu 1 elektron aldıqda çevrilir hidrogen mənfi üçlü iona. Bu zaman o dubletə qədər tamamlanmış olur. Və yaxud litiumun sıra nömrəsi 3-dür. 2 axırıncı təbəqədə 1 elektronu var. Litium 0 aldı, o 1 elektronu verdikdə çevrilir litium müsbət ionuna. Bu zaman artıq litium müsbət ionunda bu qaydada olur. Yəni 1s2 dubletə qədər tamamlanmış olur. Çünki bu bir elektronu verir, qalır iki elektronu. Elə də götürək azotu. Azotun sıra nömrəsi 7-dir. 2, axırıncı təbəqədə 5 elektronu var. Bu 2s2, 2p3 elektron formuluna malikdir. Burada azot sıfır vəziyyətində, yəni neytral halda bu vəziyyətdədir. Özünə 3 elektron aldıqda, onda 8-ə qədər tamamlanır. Azot mənfi 3 ionunda artıq bu 2S, 2, 2P6 vəziyyətində olur. Yəni, oktetə qədər tamamlanmış olur. Və bu vəziyyətdə xarici elektron təbəqələri tamamlandıqda, onda molekul davamlı vəziyyət alır. Kimyəvi rabitənin yaranması elektromənfiliklə bağlıdır. Əgər elementləri metallar və qeyri-metallara bölürüksə, onda kimyəvi rabitənin yaranmasının 4 variantını göstərə bilərik. Yəni, eyni növ, qeyri-metal arasında rabitə yarana bilər, müxtəlif növ qeyri-metal arasında, sonra metal, qeyri-metal arasında və metal atomları arasında. Elektromənfiliş nədir? Əvvəlki dərslərimizdən bilirsiniz. Elektromənfiliş bir atomun, digər atomun elektronlarını özünə çəkmə xassəsidir. Eyni növ qeyri-metallar olduqda, bunlarda hər ikisinin elektromənfili eyni olduğu üçün elektromənfiliş fərqi sıfıra bərabər olur. Məsələn, götürsək hidrogen molekulunu, hər ikisinin elektromənfili 2.1-dir. 2.1-dən 2.1-i çıxanda onda sıfıra bərabər olur. İki eyni növ qeyri-metal atomlar arasında qeyri-polyar kovalent rabitə yaranır. Burada elektromənfiliş fərqi sıfıra bərabər olur. Eyni ilə metal maddələrdə də elektromənfili fərqi sıfıra bərabər olur, çünki eyni növ metal atomları rabitədə iştirak edir. Müxtəlif növ qeyri-metal atomları arasında
polar kovalent rabitə yaranır. Burada elementler fərqləndiyi üçün elektromənfiliklər də fərqlənir və elektromənfilik fərqi 2-dən kiçik olur. Məsələn, hidrogen xloridi götürsək, hidrogenin elektromənfiliyi 2.1-dir, xlorinki 3-dür. 3-dən 2.1-i çıxanda 0.9 elektromənfiliş fərqinə bərabərdir. Burada polar kovalent rabitə olur. Lakin metallarla qeyri-metallar arasında elektromənfiliş fərqi çox olduğu üçün, yəni kəskin fərqləndikləri üçün elektromənfiliş fərqi 2-dən böyük olur. Burada ion rabitəsi yaranır. Bu cür elektromənfiliyə görə fərqləndikləri üçün rabitənin əsasən 4 tipi olur. Kovalent rabitə, ion rabitəsi, metal rabitəsi, bir də hidrogen rabitəsi. Bugünkü dərsimiz kovalent rabitə haqqında olacaqdır. Kovalent rabitə qeyri-metal atomları arasında ümumi elektron cütü hesabına yaranır. Məsələn, hidrogenin bir elektronu var, digər hidrogenin də bir elektronu var. Qarşılıqlı təsir zamanı elektronların cütləşməsi nəticəsində kovalent rabitə yaranır. Yəni, bu elektron cütünü bir xətlə ifadə eləsək, rabitə xətti ilə, bu hidrogen qazının elektron formulu hesab olunur, bu da onun qrafik formulu hesab olunur. Hidrogen atomu ilə xlor atomu arasında qarşılıqlı təsir nəticəsində yenə də xlorun rabitədə bir elektron iştirak edir. Gəlin baxaq, bu hardan yaranır. Xlorun, bilirsiniz ki, xarici elektron təbəqəsində sıra nömrəsi 17-dir. S yarım səviyyəsində 2 elektron var, P yarım səviyyəsində 5 elektron var, 7 elektron var. S-də bu cütləşib, P-də ikisi cütləşib, lakin biri təkdir. Bax, bu cütləşən elektronlar, onlar rabitədə iştirak eləmir. Onları atomun kənarından yazırıq. Ancaq hansı elektronlar ki, rabitədə iştirak eləyəcək, onları qarşı-qarşıya yazırıq. Bu bir elektronu qarşıda yazırıq. Bu ikisinin cütləşməsi nəticəsində hidrogen-xlor arasında kimyəvi rabitə yaranır. Burada rabitənin yaranmasında bir cüt elektron iştirak eləyir. Onu da bir xətlə göstəririk. Bu olur hidrogen xloridin qrafik formulu. Göründüyü kimi burada kovalent rabitənin yaranmasında ümumi elektron cütü iştirak edir və bu elektron cütü hər iki atoma aid olur. Kovalent rabitə iki mexanizmlə yaranır. Birinci mübadilə mexanizmi, ikinci donor-akseptor mexanizmi. Bax, burada göstərdiyimiz rabitənin yaranması mübadilə mexanizmindən gedir. Yəni, hər bir atom rabitəyə öz elektronunu verir. Yəni, şərişli elektron cütü ilə rabitə yaranır və hər bir atom öz elektronunu verir. Bu rabitə lokallaşmış rabitədir, yəni iki nüvəli, iki mərkəzli rabitədir. Çünki rabitə iki atoma aid olur. Gəlin, kovalent rabitənin donor-akseptor mexanizmi ilə yaranmasına baxaq. Donor-akseptor mexanizmində atomun biri cüt elektronunu verir, digər atom isə boş orbitalını rabitəyə sərf edir. Bu zaman qarşılıqlı cazibə nəticəsində həmin elektron cütünün boş orbitala daxil olması nəticəsində rabitə yaranır. Elektron cütünü verən donor adlanır, rabitəyə boş orbitalını sərf edən isə akseptor adlanır. İndi gəlin bunu ammonium ionunda izahına baxaq. Ammonium ionu necə yaranır? Ammoniak turşularla qarşılıqlı təsirdə olduqda, onda deyək ki, ammonium duzları yaranır. Məsələn, ammoniakın xlorid turşusu ilə qarşılıqlı təsirindən ammonium xlorid yaranır. Və yaxud ammoniakın su ilə qarşılıqlı təsirindən ammonium hidroksid yaranır. İndi burada rabitənin donor-akseptor mexanizmi ilə yaranmasına baxaq. Azot, deyək ki, ammoniakda, mən azotunkini bu cür ulduzla işarə edirəm. Hidrogenlərlə mübadilə mexanizmi ilə rabitələri yaradıbdır. Azot
Azotun bir cüt elektronu serbest kalır. Gəlin görək bu bir cüt elektron hardan yaranır. Azotun sıra nömrəsi 7'dir. Axırıncı təbəqəsində 5 elektron var. Bilirsiniz ki, rabitədə axırıncı təbəqə elektronları iştirak edir. Burada ikisi S yarım səviyyəsində, üçü P yarım səviyyəsində olur. S-də bu cütləşib, P-də üçü də təkdir. Bax, bu tək elektronlar mübadilə mexanizmi ilə 3 hidrogenlə rabitəni yaradır. Lakin S elektronlar sərbəstdir. Elə ki, amoniakı turşuda həll etdikdə, o zaman turşuda turşular dissosiasiya edir məlulda. Onda hidrogen ionu bir də xlor ionuna ayrılır. Bunun elektronu xlorla gedir. Bax, bu elektron xlorla getdi. Hidrogenin orbitalı boş qalır. Ona görə də hidrogenin orbitalı boşdur və bu ion şəklindədir. Qarşılıqlı cəzb etmə nəticəsində, bax, burada azotun yükü mənfi 3-ə bərabərdir. Çünki azotun elektron mənfiliyi hidrogenlərdən çoxdur. Bu elektron cütü azota yaxındır. Ona görə azot mənfi 3 oksidləşmə dərəcəsində malik olur. Yəni, yükü mənfi 3-dür. Bu əks yüklərin cəzibəsi nəticəsində bu bir cüt elektron gəlib daxil olur hidrogenin boş orbitalına. O zaman azot hidrogen rabitələri və donor-akseptor mexanizmlə rabitə yaranır. Bunu biz belə yaza bilərik. NH və bunu oxla göstərəcəyik. Gördüyünüz kimi bu amonim ionudur. Niyə yükü müsbət olur? Çünki bu hidrogenlər də müsbətdir. 3 müsbət, bir də bu 4 müsbət və bir dənə mənfi 3 oksidləşmə dərəcəsində malikdir azot burada. Yükləri toplasaq, ümumilikdə amonim ionu yükü müsbətə bərabər olur. Donor-akseptor mexanizmlə yaranan rabitəni biz oxla göstəririk. Burada azot elektron cütünü verəndir, bu donordur. Hidrogen boş orbitalını rabitəyə sərf edəndir, bu akseptordur. Ona görə ox azotdan hidrogenə doğru istiqamətlənmiş şəkildə yazılır. Deməli, amonim ionunda 3 kovalent rabitə mübadilə yolu ilə əmələ gəlir, 1 kovalent rabitə donor-akseptor mexanizmlə əmələ gəlir. İndi burada azot neçə elektron sərf elədi? Azot üçünü bu hidrogenlərlə rabitəyə sərf eləmişdi. Bir cütünü də donor-akseptor mexanizmlə rabitəyə sərf elədi. Deməli, azot burada donor 5 elektronunu sərf elədi rabitəyə. Amma hidrogen, bu hidrogenin elektronu yoxdur. Bu 3 hidrogenin, yəni 3 elektronu rabitədə iştirak edir. Lakin azotun burada oksidləşmə dərəcəsi mənfüsüdür. Burada da mənfüs olur. Oksidləşmə dərəcəsi dəyişmir. Valent dəyişir. Burada azot 3 hidrogenlə birləşdiyi üçün 3 valentdir. Burada 4 hidrogenlə birləşdiyi üçün 4 valent olur. Gördüyünüz kimi amoniakdan amonim ionuna keçəndə azotun valenti dəyişir, amma oksidləşmə dərəcəsi dəyişmir. İndi gəlin bunu dəm qazı misalında izah edək. Dəm qazında karbon və oksigen arasında 3 rabitə mövcuddur. Bunun ikisi mübadilə yoluna əmələ gəlir, biri donor-akseptor mexanizmlə əmələ gəlir. Burada karbonun oksidləşmə dərəcəsi müsbət 2, oksigeninki mənfi 2-dir. Lakin hər ikisi 3 valentdə hesab olunur. Bu necə olur? Karbonun sıra nömrəsi 6-dır. Onun axırıncı energetik səviyyəsində 4 elektron var. Yəni 2S, 2, 2P, 2. Burada S-də elektronlar cütləşib, P-də isə təkdir ikisi və orbitalın biri boşdur. Oksigendə isə, deməli, oksigenin sıra nömrəsi 8-dir, axırıncı elektron təbəqəsində 2S, 2, 2P, 4-dür. Yəni, S-də bu cütləşib, P-də biri cütləşib, orbitalda elektronlar cütləşib, ikisi təkdir. Karbonla oksigenin qarşılıqlı təsirində, bax, bu təklər bir-biri ilə mübadilə mexanizmi ilə rabitəni yaradır. Bax, bu rabitəni yaradır. Lakin oksigenin cütləşmiş P elektronları karbonun boş orbitalına daxil olub, üçüncü bir rabitəni, donor-akseptor rabitəni yaradır.
Burada oksigen donordur, karbon akseptordur. Bunun elektron formülünü yazsak, karbon rabitəyə 2 elektron sərf eləyir. Onun bir cüt S elektronu rabitədə iştirak eləmir. Oksigenin görüldüyü kimi 2 tək elektronu bu karbonla mübadilə mexanizmi ilə rabitənin yaranmasına sərf olunur. Bir cüt elektronu isə donor-akseptor mexanizmi ilə rabitəyə sərf olunur. Lakin oksigenin S elektronları sərbəstdir, onlar rabitədə iştirak eləmir. Bu elektron formulu və qrafik formulu da bu şəkildə yazırıq. Deməli, qrafik formulunu çəksək, oksigen donordur, ona görə oksigendən karbona doğru çəkilir. Burada karbon rabitəyə 2 elektronunu sərf eləyir, oksigen isə 4 elektronunu sərf eləyir. Karbonun oksidləşmə dərəcəsi müsbət 2-dir. Çünki oksigenin elektromənfiliyi karbondan çoxdur. Mübadilə mexanizmlə rabitə yarananda bu elektron sıxlığı oksigenə yaxındır. Oksigen mənfi 2-dir. Lakin bu donor-akseptor rabitə yaranarkən oksidləşmə dərəcəsi dəyişmir. Sadəcə bunların valentlikləri artır. Çünki oksigenin elektromənfiliyi, yəni donorun elektromənfiliyi, akseptorun elektromənfiliyindən çoxdur. Ona görə elektron sıxlığı oksigenə doğru yaxındır. Ona görə oksigenin oksidləşmə dərəcəsi dəyişmir. İndi gəlin hidroksonium ionunda donor-akseptor rabitənin yaranmasını izah edir. Turşuları suda həll etdikdə, o zaman hidrogen ionu ilə su molekulları arasında qarşılıqlı təsir zamanı hidroksonium ionu yaranır. Yəni suyun quruluşu belədir. Bu 104.5 dərəcə bucaq altında rabitə yaranır. Bunun oksigenin 2 elektronu sərbəstdir. Yəni bu həm cütləşmiş S elektron, həm də cütləşmiş P elektronlardır. Elə ki, turşuları suda həll edirik. Hidrogenin orbitalı boşdur. Elektronu turşu qalığı ilə ayrılır. Ona görə də bunun oksigenin cüt elektronu gəlib hidrogenin boş orbitalına daxil olur. Bu zaman donor-akseptor mexanizmi ilə rabitə yaranır. Burada oksigen donordur, hidrogen akseptordur. Burada oksigenin sərbəst o S elektronları qalır. Yəni, rabitəyə cütləşmiş P elektronları sərf olunur. Burada oksigenin oksidləşmə dərəcəsi mənfi 2-dir, amma valenti 3-dür. Niyə valenti 3-dür? Çünki 3 rabitə ilə hidrogenlərlə birləşir. Və niyə bu ion müsbət 3-lüdür? Çünki bu da müsbət idi, bu da müsbət idi. Hidrogenlər müsbət 3-lüdür, oksigen mənfi 2. 3 müsbət mənfi 2 cəmi bütövlükdə hissəcik müsbət 3-lü olur. Burada oksigenin oksidləşmə dərəcəsi mənfi 2, amma valenti 3 hesab olunur. Bir dənə donor-akseptor rabitə olur. Əziz şagirdlər, dərsimiz bu qədər. Güman edirəm ki, dediklərimi başa düşdünüz. Mən çalışdım, çox sadə sözlərlə sizə izah edim. Bu pandemiya dövründə çalışın özünüzü, yaxınlarınızı qoruyun. Bunun üçün sosial məsafəni saxlayın, maskadan istifadə edin və tez-tez əllərinizi yuyub dezinfeksiya edin. Sağ olun, sağlıqla qalın. Hello, dear 8th grade students. I'm really glad to welcome you at our today's English lesson. I hope you are all fine, and if you're ready, please open your books and let's start to learn interesting things. Dear friends, today we will have lesson 3, The Best Home for Animals, from Unit 4, People and Nature. Dear friends, we have two research questions today. First, how do animals help people? And the second one, how should we protect them? We will try to answer to these questions during our lesson. Animals are a part of our nature, our world. They are divided into two places, domestic animals and wild animals. Domestic animals, they are our pets and we take care of them, and sometimes they live with us, for example, in our houses or gardens or barns or maybe in our farms. We feed them, we take them to the vet.
Here are some domestic animals, for example, cat, dog, pig, canary, horse, hamster. Of course, we can continue this list. But what about the wild animals? For example, lion, snake, panda, kangaroo, tiger, elephant. And of course, we can continue this list. They are wild animals. Wild animals live in the nature and they live naturally. We should protect them. For example, we shouldn't hit or beat them. We could feed them, but we shouldn't touch them because they are wild animals and they could hurt you. The best home for animals. Let's learn where animals live. Spiders spin webs to live in. You see, this is the home of a spider. Bees like to live together in huge numbers. A hive makes a good home for a whole colony. You see, this is a picture of a hive. Animals like horses, sheep, or pigs, cows, they can be our pets, but they live in barns. Let's continue, children. Many animals dig into the ground to make their homes. Foxes, rabbits, and ants, they all live underground. Some underground holes are very simple and just have one exit. So, lions, tigers, bears, wolves, and bats make their homes in caves. You can see this is a picture of a cave. Many animals with soft bodies actually carry their homes with them. And these homes are called shells. And these shells help them to protect themselves from other wild animals or other danger. Most animals, such as snails, crabs, or turtles, they carry their homes with them and they live in these shells. Dear friends, do you know where do birds live? They make nests to lay their eggs. You can observe their nests in the trees or on the branches of the trees or on the ground. Sometimes when it is autumn, when there are no leaves on the trees, you can observe the nests obviously. Animals that live in the woods, such as, for example, bobcats, foxes, often like to make their homes in hollow logs. Let's watch. Yes, squirrels, owls like to make their homes in the hollow, an empty hole in the trunk of the tree. Even black bears like to live in these homes. As you see, this bear also lives in this hollow. We continue with our grammar material, past perfect tense. Let's learn the structure of this tense. Had plus past participle. We can form past participle by two ways. If the verb is regular, we add suffix ed to the end of the verb, but if it is irregular, we use the third form of the verb. For example, play, played, it's a regular verb, but write, written, it is an irregular verb. So, in the positive sentence, we use he had seen the film before. You can observe the shortened form of had here. In negative, we use not after had, so they had not seen the film before. Here you can also observe the shortened form of had not, hadn't seen. They hadn't seen the film before. And in question, in interrogative form, we replace had to the beginning of the sentence. Had you seen the film before? Of course, if we begin the sentence with had, we should answer with the same
would. Had you seen the film before? Yes, I had. Or no, I hadn't. When do we use past perfect? Action finished before another action. Action finished before another past action. Let's look through the example. When we arrived, the film had started. So, they arrived, but the film had started. So, the action the film had started happened before their coming. How long to a point in the past? When he graduated, he had been in London for 6 years. So it shows the length of the action we have used here for and unreal things in the past. I wish he hadn't gone to bed so late. Let's pay attention, children. One event happened before another event. As you see, he's a robber. Someone broke into the house. It's the first step. And second step, we arrived at home. And the third step, we discovered that someone had broken into our house. So, children, we can see three steps. But which one happened first? Of course, the robber entered first. That's why we discovered that someone had broken into our house. The best way to learn past perfect is to compare this tense with past simple. Let's compare, children. You know, here are given the structure, regular verbs, irregular verbs, and the structure of past perfect, had plus past participle, and with regular verbs, ed, and with irregular verbs, when we use the third form of the verb. And let's compare two sentences. I cleaned my house yesterday. When did it happen? Yesterday. I cleaned my house yesterday. She had lived in London for 3 years when she decided to buy her own flat. As you see, we have two parts of a sentence here. First, she had lived in London for 3 years, and the second one, she decided to buy her own flat. So, after living for 3 years, she decided to buy a flat. Dear children, look at these two sentences and what is the difference in meaning. When I turned on the TV, the program started. When I turned on the TV, the program had started. Let's compare, children. In the first sentence, we turn on the TV and we observe that the program started when we turned on. In the second sentence, when we turn on the TV, we see that the program had started. It means that it started before we turn the TV on. Let's do this exercise together with you, dear friends. Read the sentences. What happened first? What happened second? The boy drew a picture of a leopard that he had seen in safari. So, the first action is he had seen this leopard in the safari, and the second is that he drew a picture of the leopard. The hunter took the trees away that he had cut down. First, the hunter cut down the trees and then took the trees away. The children made a bracelet with stones that they had found. So, first children had found stones and then made a bracelet. The boy talked about the bears that he had noticed at the zoo. So, first he had noticed bears at the zoo, and second he talked about them. The people sorted out the litter which they had gathered in the zoo. So, first they had gathered, and then
they sorted. Dear friends, try to use different sentences with past perfect tense form. Complete the conversation with the words. Use the past simple or past perfect. Let's do this exercise together with you, dear friends. So, tell me why you decide, we will use this word, decide, to go on a safari tour. Yes. So, tell me why did you decide to go on a safari tour? Because it was my dream and something I always want to do. Because it was my dream and something I had always wanted to do. How long the tour last? How long did the tour last? 7 days. You go alone. To write this sentence, we should pay attention to the answer. No, I didn't. I went there with my friend. So, did you go alone? No, I didn't. I went there with my friend. And the fifth one, your friend ever be on a safari tour before? You can see this word ever. If we see this word, we should use perfect tense form. Had you ever been on a safari tour before? No, never. You feel bored? Did you feel bored? No, not at all. It was fun. By the time the tour was over, I make a lot of friends. Yes, by the time the tour was over, I had made a lot of friends. Great job, children. Thank you for your participation. Useful language. Let's learn how can we begin our speech or our conversation. Here are given some useful examples. The most exciting experience I have ever had was when I, you can complete this sentence, children. The most exciting experience I have ever had was when I was 5 years old, for example. It was awesome, great, fun, incredible, but I, you can also complete this sentence with your own words. I was scared. It was dark, for example. I climbed a tree, a cliff, a mountain. Suddenly, luckily, unfortunately, in the end, I could write the essay correctly. Dear friends, try to use these useful expressions and words in your own speech, in your own conversation. Assignment. Imagine that you are back from a tour and it is the most adventurous experience you have ever had. Please make up a story about what happened to you during this tour and please use the past simple and the past perfect tense forms. Try to use your own sentences with your own experience. If you have such kind of experience, please write with your own words. I have already completed my today's lesson. I hope it was interesting and useful for you. But there is one thing I should mention again. The risk of coronavirus is growing day by day. That's why we should follow these simple rules. Please, children, wash your hands often. Don't touch your face, nose, mouth when you are out. Keep a distance. Avoid crowded places. Avoid handshaking and hugs. If you experience any symptoms of flu, please go to the doctor. And if you need to cough or sneeze, please use paper towels. Please, children, take care of yourself and your family members. And see you next lesson. Bye! Salam, aziz 8-ciler.
Coğrafya dersinde her birinizi hoş gördük. Bugünden itibaren yeni bir bölmeye başlayırıq. Atmosfer. Aşağı sinflerde atmosferle bağlı müəyyən dersleri keçmişdik. Ve bilirik ki, atmosfer yer səthinin hava təbəqəsi deməkdir. Bu bölmede biz atmosfer hadiseleri, yağıntıların paylanması, temperaturun değişmesi, iqlim qurşaqları, eləcə də Azərbaycanın iqlimi haqqında məlumatlar əldə edəcək. Bugünkü mövzumuz isə hava kütlələri, atmosfer cəbhələri və daimi və mövsümü küləklər olacaq. Hava kütlələri troposferin ümumi fiziki xassələrə malik olan geniş əraziləri əhatə edən axınlarıdır. Hava kütlələri yer səthini əhatə edir və müəyyən kütlələr üzərində formalaşır. Hava kütlələrinə ekvatorial hava kütlələri, tropik hava kütlələri, mülayim hava kütlələri, Arktika və Antarktika hava kütlələri aiddir. Sizə dərslikdə verilən bu sxemədə nəzər yetirsiniz, yer səthini hava kütlələrinin əhatə etdiyini görərsiniz. Gəlin, ayrı-ayrı hava kütlələrinin xüsusiyyətlərinə nəzər yetirək. Ekvatorial hava kütlələri. Ekvatorial hava kütlələri yağıntılı və isti olması ilə səciyyələnir. İl boyu ekvatorial ərazilərdə yağıntının miqdarı çox müşahidə olunur. Burada rütubətlənmə əmsalı vahiddən böyükdür və əsasən meşələr formalaşır. Ekvatorial ərazidə qalxan hava kütlələri formalaşdığından burada daim yağış yağır. Alçaq təzyiq sahəsinə malikdir, temperatur il boyu yüksək olur. Tropik hava kütlələri. Tropik hava kütlələri il boyu isti və quru olması ilə səciyyələnir. Tropik hava kütlələri əsasən şimal və cənub tropiklərinin ətrafında formalaşır. Belə ki, tropik hava kütlələrinin olduğu ərazilərdə səhra və yarım səhralar səciyyəvidir. Burada rütubətlənmə əmsalı vahiddən kiçikdir, ərazidə yağıntının miqdarı azdır, yüksək təzyiq sahəsinə malikdir. Mülayim hava kütlələri. Mülayim hava kütlələri 50-60 dərəcə şimal və cənub enlikləri ətrafını əhatə edir. Mülayim hava kütlələrinin hakim olduğu ərazilərdə fəsillər aydın müşahidə olunur və fəsillər bir-birini normal şəkildə əvəz edir. Arktik və Antarktik hava kütlələri. Arktik hava kütlələri şimal qütbü ətrafında, Antarktik hava kütlələri isə cənub qütbü ətrafını əhatə edir. Arktik hava kütlələri şimal buzlu okean üzərində, Antarktida hava kütlələri isə Antarktida materiki üzərində formalaşır. Arktik və Antarktik hava kütlələri il boyu soyuq, şaxtalı olması ilə səciyyələnir. Burada yağıntının miqdarı az müşahidə olunur, çünki havanın enən hərəkətidir, temperatur daim aşağıdır. Arktik havanın canlılarına qütb ayısı, Antarktik ətrafda olan canlılara isə dünyanın ən sevimli canlıları pinqvinlər aiddir. Hava kütlələri iki əsas qrupa bölünür. Dəniz hava kütlələri və kontinental hava kütlələri. Dəniz hava kütlələri yağıntının miqdarının çox olması ilə səciyyələnir. Dəniz hava kütlələrinin hakim olduğu ərazilərdə amplitud kiçik olur, kontinental hava kütlələrinin müşahidə olunduğu ərazilərdə isə amplitud yüksək olur. Kontinental ərazilərdə yay çox isti, qış isə çox soyuq olur. Okeanlardan uzaqlaşdıqca kontinentallıq artır, yəni hava sərtləşir. Hava kütlələrini dəniz və kontinental olmaqla iki əsas qrupda birləşdiririk. Arktika, mülayim və tropik hava kütlələri bu hava kütlələrinə bölünürlər. Hava kütlələri arasında keçid zonaları atmosfer cəbhələri adlanır. Atmosfer cəbhələri hava kütlələri arasında keçid mövqeyini daşıyır. Belə ki, Arktika hava kütləsi ilə mülayim hava kütləsi arasında Arktik cəbhə, mülayim hava kütləsi ilə tropik hava kütləsi arasında mülayim cəbhə, tropik ilə ekvatorial arasında isə tropik cəbhələr formalaşır. Bu cəbhələr planetar cəbhələr hesab olunur. Planetar cəbhələrin daxilində isə isti və soyuq atmosfer cəbhələri yaranır. İsti cəbhə. İsti cəbhə deyəndə
isti hava kütləsinin soyuq hava kütləsinə sıxışdıraraq onun üzərində hakim olması nəzərdə tutulur. Belə ki, bəzi ərazilərdə isti hava kütləsi soyuq hava kütləsi üzərində hakim olur və yaylı yağış buludları, yüksək laylı buludlar, lələkvari laylı buludlar və lələkli buludlar yaradır. Və bu cəbhələr, bu hissələr isti cəbhələri yaradır. Soyuq hava cəbhəsi dedikdə isə, soyuq hava kütlələri isti hava kütləsi üzərində hakim olur və soyuq hava kütləsi isti hava kütləsini sıxışdıraraq ərazidə soyuq hava cəbhəsini yaradır. Belə ki, soyuq cəbhə olan ərazilərdə laylı yağışlı buludlar, yüksək laylı buludlar, laylı topa buludlar, topa yağış buludları və yüksək topa buludları hakim olur. Soyuq cəbhə olan ərazilərdə temperatur aşağı enir və hava soyuqlaşır. Əziz şagirdlər, bu gün sizlə daimi və mövsümü küləklər haqqında öyrənəcəyik. Gəlin ilk öncə baxaq, daimi küləklər nədir və necə formalaşır. Bu sxemə nəzər yetirsək, ekvatorial, tropik, mülayim və qütb hissələrini görmüş olarıq. Belə ki, enliklər üzərində fərqlər yaranır. Ekvatorial enlikdə qalxan hava alçaq təzyiq, tropik enliklərdə enən hava yüksək təzyiq, mülayim enliklərdə qalxan hava alçaq təzyiq, qütb enliklərində isə enən hava yüksək təzyiq formalaşır. Belə ki, ekvatordan qütblərə doğru getdikcə, alçaq təzyiq, yüksək təzyiq, yenidən alçaq təzyiq, yüksək təzyiq olmaqla təzyiq qurşaqları bir-birini əvəz edir. Biz də dedik ki, külək yüksəkdən alçaq təzyiqə doğru hava axınıdır. Və beləliklə, bu sxemə nəzər yetirsək, yüksək təzyiqdən alçaq təzyiqlərə doğru hava axınları hərəkət edəcək və beləliklə də daimi küləklər yaranacaq. Daimi küləklərə passat küləkləri, qərb küləkləri, şimal-şərq və cənub-şərq küləkləri aid edilir. Tropikin yüksək təzyiq qurşağından ekvatorun alçaq təzyiq qurşağına doğru əsən küləklər passat küləkləri adlanır. Passat küləklər əsasən ekvatorial ərazilərə və tropiklər arası ərazilərə təsir göstərir. Tropikin yüksək təzyiq qurşağından mülayimin alçaq təzyiq qurşağına doğru əsən küləklər qərb küləkləri adlanır. Qərb küləkləri əsasən Avropanın iqliminə təsir göstərir. Qütbün yüksək təzyiqindən mülayimin alçaq təzyiqinə doğru şimalda şimal-şərq küləkləri, cənubda isə cənub-şərq küləkləri formalaşır. Və beləliklə, yer səthi üzərində enliklərin yüksək və alçaq təzyiq fərqlərindən daimi küləklər yaranır. Daimi küləklərə passatlar, qərb küləkləri, şimalda şimal-şərq, cənubda isə cənub-şərq küləkləri aid edilir. Mövsümü küləklər. Mövsümü küləklər adından da göründüyü kimi mövsümlə, fəsillə əlaqəli olan küləklərdir. Mövsümü küləklərə mussonlar aid edilir. Mussonlar uşaqlar iki əsas qrupa bölünür. Qış mussonları və yay mussonları. Bu xəritəyə nəzər yetirsək, yay və qış mussonlarının hərəkət istiqamətlərini görə bilərik. Gəlin, onları fərqləndirək. Yay mussonu. Yay fəslində materikin üzəri çox qızdığından, materik üzərində alçaq təzyiq formalaşır, okyan üzərində isə yüksək təzyiq olur. Dedik ki, külək yüksəkdən alçağa doğru hərəkət edən hava kütləsidir. Okyan üzərində olan yüksək təzyiqdən materik üzərində olan alçaq təzyiqə doğru hava axınları hərəkət edir və yay mussonlarını yaradır. Yay mussonları rütubətli olur, əraziyə daxil olanda yağıntı gətirir və yay mussonlarına cənub, cənub-şərqi və şərqi Asiyanı misal çəkə bilərik. Hansı ki, bu ərazilərdən yay ayları yağıntılı olur və bu yağıntılı olma da özünü çaylarda göstərir. Hansı ki, musson rejimli çaylar Amur, Xuanxe, Yansızı, Mekong, Saluin, İravadi, Hind, Qang və s. çaylar yay aylarında daha bol sulu olurlar və müəyyən fəsillərdən asılı olaraq həmən çaylardan istifadə olunur. Qış mussonu dedikdə isə
qış aylarında materik üzərində yüksək, okean üzərində alçaq təzyiq formalaşır və yüksəkdən alçaq təzyiqə doğru hava axınları hərəkət edir və qış mussonlarını yaradır. Beləliklə də mussonları iki əsas qrupa ayırdıq, yay və qış mussonları olaraq. Gündəlik küləklərə brizlər, yerli küləklərə isə hər bir regiondan asılı olaraq ayrılan küləklər aid edilir. Məsələn, Avstraliyada villi-villi küləyi, İtaliyada sirokko küləyi, Fransada mistral və s. küləkləri misal çəkə bilərik. Əziz şagirdlər, dərsin sonunda verilən tapşırıqlarda əməl etməklə biliklərinizi daha da genişləndirə bilərsiniz. Koronavirusdan özünüzü və yaxınlarınızı qoruyun. Əllərinizi tez-tez yuyun, gigiyenik qaydalara əməl edin, insanlar çox olan yerdə az olun. Özünüzü qoruyun. Sağ olun, gələn dərs görüşərik. Salam əziz şagirdlər. Bugün biz sizinlə 8-ci sinifin növbəti mövzusu olan məntiqin insan həyatında tətbiqi layihəsi ilə tanış olacağıq. Əvvəlki mövzularda biz, məsələn, mühafizə siqnalizasiyasının tərtib olunması üçün layihəyə nəzər salmışdıq və layihə ərzində biz verilmiş mülahizəyə uyğun belə bir ifadə yaratdıq, onun həqiqi cədvəlini tərtib etdik və eyni zamanda sxemini qurduq. Bununla yanaşı biz, məhz bu sxemin işləməsi üçün Python proqramlaşdırma dilində belə bir proqramda tətbiq etdik. Bugünkü dərsimizdə biz layihə hazırlayacağıq. Daha bir yeni layihə. Bəs layihə nədir? Layihə müstəqil şəkildə işlənmiş bir məhsuldur. Müəyyən bir məqsədə malikdir. Hər bir layihənin mütləq bir məqsədi olmalıdır. Müəyyən nəticənin əldə olunmasına yönəlməlidir və burada bizim bir neçə addımımız var ki, məhz bu dərsdə o addımları da nəzər yetirəcəyik. Vaxt məhdudiyyətinə malikdir, yəni müəyyən bir tələb qoyulur, həmin vaxt ərzində bu layihə yekunlaşdırılmalıdır. Layihənin yaradılması mərhələləri. Mövzunun müəyyən edilməsi bizim ilk addımımızdır. Mövzumuz nədir? Birazdan ona baxacağıq. Məqsədin müəyyən edilməsi. Məqsədimizi müəyyən etməliyik ki, addımlar ardıcıllığımızı da bəlirləyə bilək və tapşırığı düzgün yerinə yetirə bilək. Layihənin yerinə yetirilməsi artıq həmin bu mərhələlərin ardıcıllığıdır. Və eyni zamanda düzgün tərtib edilmiş bir layihəni mütləq nümayiş etdirmək və onu elan etmək lazımdır. İndi isə gəlin, layihəmizin mövzusunu nəzər yetirək. Belə bir layihəmiz var, gecə və yaxud da gündüz vaxtı bitkilərin sulanmasını avtomatlaşdırmaq üçün biz suvarma sistemi yaradacağıq. Gəlin, layihəmiz üzrə tapşırıqlara nəzər yetirək. Birinci, biz məntiqi ifadə tərtib etməliyik. Eyni zamanda məntiqi ifadəyə əsasən həqiqilik cədvəlimizi, məntiq sxemimizi, bitkilərin avtomatik sulanması üçün qurğunun işinin xülasəsini tərtib etməliyik və Python proqramlaşdırma dilində proqram hazırlamalıyıq. Artıq tətbiq elədiyimiz bu layihə yekunlaşdığı zaman biz təbii ki, layihəni müdafiə etməliyik. Müdafiə mərhələsi isə bizim növbəti dərsimizdə olacaq. Bitkilərin avtomatik sulanması qurğusu sensorlardan ibarətdir. Gəlin həmin sensorlara nəzər yetirək. Bizim burada A sensorumuz, B və C sensorumuz var. A sensoru torpağın rütubətini ölçür, B sensoru havanın hərarətini, C isə işıqlanmanı. Gəlin, mülahizəmizə nəzər yetirək və həmin bu mülahizə əsasında ifadəmizi tərtib edək. Gecə vaxtı suvarma üçün belə bir mülahizə verilib. Torpağın aşağı rütubət səviyyəsi olmalıdır və qaranlıqdırsa və hava hərarəti yüksəkdirsə, bu zaman gecə vaxtı həmin bu suvarma sistemi işə düşəcək. Bəs gündüz vaxtı necə? Gündüz vaxtı belə bir mülahizə verib. Torpağın aşağı rütubət səviyyəsi və işıqlıdırsa və eyni zamanda hərarət aşağıdırsa, gündüz vaxtı suvarma sistemi işə düşəcək və bitkini sulayacaq. Beləliklə, bizim tərtib etmək üçün iki layihəmiz var. Bunlardan birini biz hal-hazırda müzakirə edəcəyik. Növbəti birini və yaxud da həmin bu layihəni siz müstəqil olaraq laboratoriyada yerinə yetirə bilərsiniz.
Sizə orada layihəni tərtib etmək üçün bir sənəd verilmişdir. Sənədi doldurmalısınız. Gəlin indi bu sənədin doldurma ardıcalığını və ümumiyyətlə bu layihənin yerinə yetirilmə ardıcalığına nəzər yetirək. Biz gündüz vaxtı bitkilərin avtomatik sulanması nümunəsinə nəzər yetirəcəyik. Eyni formada siz bunu gecə üçündə tətbiq edə bilərsiniz. Gəlin layihəmizin məqsədlərinə nəzər salaq. Gündüz vaxtı bitkilərin avtomatik sulanması üçün bir suvarma sistemi işə salmalıyıq. Bu bizim məqsədimizdir. Tapşırıqlarımız nədən ibarətdir? İlk öncə məntiqi ifadəni tərtib etmək, çünki əsas məqsədimiz məhz tapşırıqların yerinə yetirilməsinin məğzi məhz ifadənin qurulmasındadır. Növbəti addımda məntiqi ifadəyə uyğun həqiqi cədvəlini tərtib etməliyik, sonra məntiq sxemini tərtib etmək lazımdır. Bitkilərin suvarılma sistemi üçün bir xülasə tərtib edəcəyik, yəni sənədin doldurulması nümunəsinə baxacağıq və ən sonda Python proqramlaşdırma dilində bu layihənin işləməsi üçün bir proqram tərtib edəcəyik. Python proqramlaşdırma dilində məhz bu layihənin tərtibatı ev tapşırığımız olacaq. Gəlin, ilk öncə məntiqi ifadənin tərtib edilməsinə baxaq. Beləliklə, gündüz vaxtı bitkilərin suvarılması üçün mülahizəmiz məhz belə idi. Torpağın aşağı rütubət səviyyəsi və işıqlıdırsa və eyni dərəcədə hava hərarəti aşağıdırsa suvarma sistemi işə düşəcək. Sensorlarımıza gəlin bir daha nəzər yetirək. A sensoru torpağın rütubət səviyyəsini göstərir. 0 torpağın nəm olmasını, 1 isə onun quru olmasını göstərəcək. B sensoru havanın hərarətini ölçür, 0 aşağı hərarət dərəcəsini göstərəcək, 1 isə yuxarı. C işıqlandırmadır, 0 qaranlıq olmağı deməkdir, 1 isə işıqlı olması deməkdir. İndi isə gəlin mülahizəmizə nəzər yetirək. Torpağın aşağı rütubət səviyyəsi bizim ilk, birinci şərtimizdir. Torpağın rütubətini A sensoru ölçür. Hansı səviyyədə olmalıdır? Aşağı səviyyədə olmalıdır. Bunun üçün biz A sensorunun işə düşməsini yoxlayarıq. Növbəti məntiqi ifadəmiz V-dir. Deməli, burada biz V məntiq operatorundan istifadə edərik. Növbəti addımda bizim işıqlandırma sensorumuz və eyni zamanda havanın hərarətinin ölçməsi üçün sensorlar işə düşəcək. Bizim hava hərarəti aşağıdırsa deyə bir sensorumuz var, yəni havanın hərarətinin aşağı olmasını yoxlayır. Burada B sensora hava hərarətinin yüksək olmasını göstərir. Aşağı olması üçün biz B sensorunu inkar, yəni inversiya vasitəsilə tərtib edə bilərik. Məntiq operatorumuz burada V-dir, yəni hər iki sayda mülahizə V ilə bir-birinə birləşəcək. Və bizim qaldı yeganə bir dənə sensorumuz, o da C sensorudur, hansı ki işıqlandırma sensorlarını işə salır. İşıqlandırma necə olmalıdır? İşıqlı olmalıdır, yəni təsdiqdədir. Bu səbəbdən biz ona inkar demirik, sadəcə C deyəcəyik. Beləliklə, biz belə bir mülahizəyə uyğun məntiqi ifadəmizi tərtib etmiş olduq. Gəlin, həmin bu məntiqi ifadənin yerinə yetirilmə ardıcıllığına bir daha nəzər yetirək. Beləliklə, burada ilk addımda B, yəni hava hərarəti sensoru inkar olundu. Növbəti addımda A sensoru və B-nin inkarı və məntiq operatoru vasitəsilə birləşdirildi. Üçüncü addımda isə artıq bunlara C sensoru, yəni işıqlandırma sensoru da qoşuldu. Və beləliklə, mülahizəmiz gördüyünüz kimi məntiqi ifadə şəklində təsvir olunmuş oldu. Bu məntiqi ifadəyə uyğun belə bir həqiqi cədvəlini tərtib edə bilərik. Çünki artıq biz addımlarımızı da görə bildik. Burada bizim ifadəmizdə 3 sensor iştirak edirdir. A, B və C sensoru. İlk addımımız B-nin inkarı oldu. Bu səbəbdən 4-cü sütunda B-nin inkarını qeyd etdik. Növbəti addımda A sensoru və B-nin inkarını qeyd etdik və ən sonda da yekun ifadəmizi qeyd etmiş olduq. Və beləliklə, A-ya, B-yə və C-yə 0 və yaxud da 1 qiymətlərini qoyaraq biz nəticəni hesablamış olduq. Nəticədə, yəni yekun sütunda
Nəticələrə biz baxsaq, görərik ki, bir sətirdən başqa digər sətirlərdə sıfır qiymət alınmışdır. Bəs bir qiyməti nə zaman alındı? Əgər A 1, B 0, C isə 1 olsa, nəticədə işıqlandırma sensoru işə düşəcək. Bu isə o deməkdir ki, bizim artıq ifadəmizə uyğun həqiqilik cədvəlimiz var. İndi isə gəlin sxemin qurulmasına baxaq. Sxemi qurmaq üçün biz ilk öncə giriş siqnallarımızı qeyd etməliyik. Giriş siqnallarımız A, B və C siqnallarıdır. Yekunda isə biz F-i alacağıq. Lakin F-i almaq üçün bizim müəyyən bir elementlərimiz var ki, hansı ki bu elementlərimiz konyuktor, iki konyuktorumuz var və bir invertorumuz var. Yerinə yetirilmə ardıcıllığına görə biz baxsaq, ilk öncə nə yerinə yetiriləcək? Təbii ki, inversiya, yəni B-nin inversiyası yerinə yetiriləcək. Invertor burada yerləşdi. Növbəti addımda A və B-nin inversiyasına baxırıq. Yəni burada konyuktor iştirak edəcək. A və B-nin inversiyasından gələn siqnallar konyuktora giriş siqnalı kimi daxil oldu. Növbəti addımda isə biz yekun konyuktorumuzu qoyuruq. Yekun konyuktora isə giriş siqnalları məhz bu gördüyümüz ifadədən daxil olur və eyni zamanda C-dən daxil olur. Beləliklə, nəticədə biz F-in aldığı qiymətləri hesablaya biləcəyik. Məhz bu, sxemi tərtib etməklə. Artıq biz verilmiş mülahizəyə uyğun məntiq ifadəmizi tərtib etdik, həqiqilik cədvəlimizi qurduq, eyni zamanda məntiq sxemini də tərtib etdik. İndi isə gəlin, belə bir hesabat nümunəsinə baxaq. Hansı ki, siz ev tapşırığı olaraq belə bir hesabat tərtib etməlisiniz. Hesabatınızda bizim az əvvəl baxdıqlarımızdan yanaşı, siz yekun mərhələni qeyd edəcəksiniz. Avtomatik sulanma yalnız aşağıdakı halda işə düşdüyünü biz artıq aldıq. A 1, B 0, C isə 1 qiymətini alsa. Bu isə o deməkdir ki, A, yəni torpağın rütubət səviyyəsi qurudursa, hava hərarəti aşağıdırsa və işıqlandırma işıqlıdırsa, bu zaman artıq bizim suvarma sistemimiz işə düşmüş olacaq. Əvvəldə də qeyd etdiyim kimi, bu tapşırığın 5 mərhələsi var. Artıq biz 4 mərhələnin yerinə yetirilmə ardıcıllığına nəzər yetirmiş olduq. Ən sonuncu mərhələ Python proqramlaşdırma dilində məhz bu layihənin işləməsi üçün bir proqram yaratmaqdır ki, bu isə bizim ev tapşırığımız olacaq. Beləliklə, biz bugünkü dərsimizdə layihənin tərtibatına nəzər yetirmiş olduq. Suvarma sistemini işə salmaq üçün hansı sensorlara nəzər yetirmək lazım olduğunu və onu necə yoxlamaq qaydasını birlikdə öyrəndik. Python proqramlaşdırma dilində bu layihənin proqramını yazmağı və eyni zamanda hesabatı doldurmağı unutmayın. Qeyd edim ki, laboratoriyada sizə iki mövzu veriləcək. Gecə suvarma sistemi və yaxud da gündüz suvarma sistemi. Hər hansı birini seçərək layihənizi məhz onun əsasında tərtib edə bilərsiniz. Əziz şagirdlər, özünüzü qorumağı unutmayın. Gördüyünüz bu qaydaları riayət etmək olduqca mütləqdir. Sağ olun, növbəti dərslərimizdə görüşərik.